Hər vaxtınız xeyir, ayrıb izləyiciləri. Yaşama gözəldir öz canlı efirinə başlayır və bir saat ərzində sizin suallarınıza cavab verməyə də çalışacaq və çox aktual olan bir mövzunu müzakirə eləyəcəyik mütəxəssisimizlə bərabər. Mən istəyirəm ki, müzakirəmizə dərhal başlayım, ona görə də mütəxəssisimizi sizə təqdim edirəm. Pulmonoloq Professor Əlizamin Sadıqov Azərbaycan Tibb Universitetini bitirib. Sankt-Peterburq Tibb Elmləri Akademiyasında pulmonologiya üzrə aspirantura, Pavlov adına Sankt-Peterburq Dövlət Tibb Universitetində doktorantura təhsil alıb. Belçika, İspaniya, Çexiya, Amerikanın Arizona, New Jersey ştatlarının qabaqcıl tibb müəssisələrində pulmonoloji və yuxu təbabəti üzrə kurslar keçib. 200-dən çox elmi məqalənin, 11 monoqrafiyanın müəllifidir. Bir çox məqalələri xarici ölkələrin müxtəlif tibbi jurnallarında dərc olunub. Almaniya, Avstriya, Hollandiya, İspaniya, Amerika Birləşmiş Ştatlarında keçirilən elmi konferanslarda və kongreslərdə çıxış edib. Amerika Emfizema Fondunun, o cümlədən Amerika Torakal Cəmiyyətinin beynəlxalq mükafatlarına layiq görülüb. Amerika Həkimlər, Amerika Döş Qəfəsi Həkimləri Kollegiyalarının, Avropa Respirator, Amerika Torakal, Avropa Allergologlar və İmmunologlar Cəmiyyətlərinin üzvüdür. Professor, xoş gəldiniz. Təşəkkür edirəm sizə. Hər vaxtınız xeyir olsun. Çox şadam ki, bugün bizim studiyamızda qonaqsız və həqiqətən çoxdan arzulayırdım siz studiyamızda olasınız. Niyə? Çünki bu gündəm dünyanı sarıyan bu pandemiya vəziyyəti və buna sizin yanaşmanız bizim üçün çox maraqlıdır. Sizin dilinizdən bunları eşitmək həqiqətən həvəsindəyik. Çox sağ olun dəvətinizə görə. Düşünürəm ki, bugün çox aktual mövzudur. Bugün də təbii ki, pandemiya davam edir və nə qədər pandemiya davam edirsə, bizim həmişə işimiz olacaq, problem aktual olacaq. Ona görə də bugün təxminən 22 milyona yaxın COVID xəstəsi registrasiyadan keçib dünya üzrə 800 minə yaxın ölüm halları var. Yəni, bu bir daha, bugünkü ən son məlumatı deyə bilərəm, Dünya Səhiyyə Təşkilatının bugünkü məlumatı bugün ərzində aşkar olan xəstələrin təkcə bugün ərzində sayı 35 minə yaxındır. Kifayət qədər böyük rəqəmdir. Əgər bu rəqəm bu qədər yüksəkdirsə, deməli, problem də aktualdır və necə olur olsun biz birinci mübarizəmizi COVID-19-la mübarizə tipində qəbul eləməliyik. Yəni, mənə də gəlir ki, bütün səhiyyə orqanlarının, ictimaiyyətin, cəmiyyətimizin bir nömrəli problemi COVID-19 olmalıdır və bilavasitə biz onun üzərinə getməliyik ki, cəmiyyətimizdə bu xəstəlik azalsın və sonuç olaraq sonda tamamilə itib getmiş olsun. Amma mən düşünmürəm, bir ekspert kimi, haradasa eyni zamanda dünya ekspertlərinin də eyni fikirləri var. Bu xəstəliyin hələ bir müddət cəmiyyətlərdə sürəcəyi var, gözlənilir. Yəni, ən azı düşünürəm ki, 1-2 il ərzində bu problem hələ aktual olaraq qalacaq və bir daha onu vurgulamaq istəyirəm ki, problemin aktuallığının azalması cəmiyyətimizdə, Azərbaycan Respublikasında bilavasitə insanlarımızdan daha çox asılıdır. Nəinki səhiyyə orqanlarına, bunu bir daha vurguluyam. Yəni, cəmiyyətdə insanlarımızın anlayışı, xəstəlik haqqında olan bütün informasiyalar, bu xəstəliyin keçici xəstəliyi olması və digər respirator virus infeksiyalarının müqayisədə daha çox yüksək sürətlə yayılma tempi və s. bilavasitə məcbur eləməlidir ki, insanlarımızı çox diqqətli olsun özlərinə qarşı. Yəni, bugün haradasa düşünürəm ki, rəqəmlər bir az yüksəlib Azərbaycanda. Yəni, yoluxma sahib bir qədər. Son günlər üçün mü? Son günlər üçün, 2-3 gün ərzində bir az artım var xəstəliyin yayılmasında. Və təbii ki, mən bir daha vurguluyorum, insanları evə izolyasiya etmək, kapamaq və bir faktı da qeyd edeyim ki, məsələn, Türkiyədə də bu var. Dünyanın bir çox ölkələrində var. Türkiyədə hətta yüksəlib, yəni 2000-ə yaxın gün ərzində xəstələr falan yüksəlib bu göstərici. Ona görə də yenidən Türkiyə, məsələn, hakimiyyəti belə qərar qəbul edib ki, 65-dən yuxarı insanlar, yaşı olan insanlar evində qalsın və ətrafa çıxmasın, cəmiyyətdən təcrid olunsun, evində qalsın. Bəlkə də bu düzgün addım olardı, amma mən necə bunu düzgün qəbul edə bilərəm ki, əgər insan tək yaşayır, bəyəm 65 yaşında olan insanların hamısı mı tək yaşayır? Yəni, bir ailə bir insandır. Xeyir, təbii ki, bu bir ailə deyilən bir cəmiyyətdə yaşayır, balaca bir cəmiyyətdə. Bunun ailə üzvləri var və cavan bir insan gedib kənardan bir infeksiya gətirib həmən yenə də bu 65 yaşlı insana sağlayacaq, yenə yoluxduracaq və yenə də bu insanda ölüm riski falan, yəni ağır xəstəliyin riski yenə eyni vəziyyətdə qalmış olacaq. Ona görə düşünmürəm bu doğru addımdır
Ve eynen de bizim cemiyette insanların tecrid olunması, yani evde kalması falan, bunlar müeyyen məqamlarda ebedi sürebilmez. Yani en azından biz 4-5 6'ya yakındır bu aktual problem karşısında kalırıq ve problemin həlli yolunu yalnız evde kalmak, bayra çıkmamakla aktarmamalıyıq. Daha mükemmel adımlar atmalı ve haradasa cemiyeti bu belə deyək, kəskin beladan qutarmağımız daha doğru olardı. En yaxşı olardı ki, təbii ki, insanlarımızın belə deyək, gigiyen anlamı baxımından belə deyək, korunma tədbirləri mükəmməl olsun. Yəni bütün insanların maska taxmağı vacibdir. Yəni bu insan əgər bu xəstəlikdən ölürsə, dünyasını dəyişirsə, yəni bu maska taxmaqla ölüm halı arasında olan nə qədər yaxınlıq ya. Baxın görün, biz yəni bir maskanı taxarkən biz qorunmuş oluruqsa, nədən həyatımızı riskə qoyaq ki, maska taxmayaq? Ya bu da böyük bir təbii ki, yəni acı bir şeydir. Yəni mən düşünürəm ki, bunu etməyənlər ən azı həm öz həyatlarını riskə qoyurlar, həm də ki, digərlərin üçün təhlükə yaradırlar. Profesor, deməli sizin yanaşmanız bir mütəxəssis olaraq budur ki, insanlar evdə izolə olmaqdansa, yəni cəmiyyətdən təcrid olunub evlərinə qapanmaqdansa, gigiyena qaydalarına ciddi nəzarət eləyərək çöldə olsunlar. Mən ən azı belə bir fikir söyləyim. Ən azından mən 5 ay olmadım ölkədə, İspanyada yaşadım. Yəni. Və orada bir müddət universitet hospitalında da çalıştım. Yani söylemeyim nedir? Ya en azından bir konkret program olmalıdır. Aynen. Konkret rehberliği olmalıdır. Ya insanların korunması, ya hastaların tedavisi istikametinin, ya belə deyək də, bu testlerin aparılmasının konkret bir yanaşması olmalıdır. Ve eyni zamanda belə deyək, karantin tedbirlerinin özünde de bir müeyyən məntiq olmalıdır. Nədir bu məntiq? Əgər karantin və yumuşatma halları, belə deyək də, ən azından İspanya dövlətində 13 belə deyək, vilayət var. Hər vilayətə ayrı-ayrı da yanaşma var. Təbii ki, Azərbaycanda da bu tendem var. Yəni, hiss olunur bu. Məsələn, Gəncəni Bakı ilə müqayisə edə bilmərik. Xəstəliyin yayılma səviyyəsinə görə. Ya Astaranı biz tutaq ki, Xaçmazla müqayisə edə bilmirik. Amma problem nədədir? Yəni, bu fazadan fazaya keçmə problemləri var. Yəni, birdən-birə İnsanlara her şeyi vermek, bunu etmek, bu da doğru olmazdı. Yani bu kadar sıfır faza var, birinci faza var, ikinci var ve üçüncü. Demek üçten sonra yani insan normal hayata kaydabilir. Her birinin arasında 2 hafta fark var idi. Ya bundan da geldi 2 aylık bu müddet bitti ve insanlar haradasa indi normal hayata yakın bir hayat yaşıyorlar. Ama yine de olsun. Eyni maskadan istifadə eləmək, shopping mərkəzlərinə girərkən mən dizinfeksiya edicilərdən istifadə eləmək, əlcəklər verilir. Yəni evdən gətirən karzini mağazaya girə bilməsən o karzindən. Ya onu kənara qoymalsan, sizə yeni birisi verilir, ya bir şey verilir və onunla. Yəni ona görə mütləq olaraq belə şeyləri gözləməklə cəmiyyətdə müəyyən stabillik yaratmaq olar bu xəstəliyin. Sanki yayılmamasının qarşısını almaq üçün. Bundan sonra başqa bir şeylər var. Mükəmməl tədbirlər, tutaq ki, ictimai nəqliyyatı. Mən bayaq yolda gəlirdim taksidə və kişi verirəm ki, necə ola bilər ki, karantin dövrüyən, yaşayan bir şəhərdə, Bakı şəhərində, insanlar sanki bir-biriylə, üzr istərəm, qucaqlaşmış vəziyyətdə. Bu, yəni buna, yəni bu avtobus sürücüsün bir cəza verib bunu yoluna qoymaq mümkün deyil. Yəni mümkün idi ki, məsələn İspanya, Almanya və digər İtaliya dövlətlərində ən azı 2 metr məsafə olmayan bir yerdə 2 insan, hətta ictimai qınaq məsələsi. Və məsələn səhvən əgər mən bir yerdə qadağan olunmuş hər bir oturacağın üstündə yazılır. Burada oturmaq olmaz. 2 oturacaq, əgər boşdursa, üçüncüsündə əyləşə bilərsən. Orada icazə veriləndir. Hətta bəzən bir insan şaşıb orada, qadağan olduğu yerdə oturursa, hər hansı bir sərnişinin ixtiyarındadır ki, onu o yerdən qaldırsın, başqa yerə göndərsin. Yəni, bu da ictimai qınaq məsələsi. Yəni, insanlarımız laqeyd olmamalıdır. Eyni zamanda bütün bu İctimai, belə deyək də, nəqliyyat sahəsində olan, ictimai sferada, qulluq sahələrində, servis sahələrində olan insanlar. Bunlar hamısı çox diqqətli olmalıdır və ən azından iradların bildirməlidir. Mən çox-çox acınacaqlı vəziyyət görürəm bizim supermarketlərdə insanlarımızın. Yəni, necə ola bilər? İnsanın kafasında, başında bir şey varsa, ben 2 metr məsafədə dayanmalıyam. Ən azından 1 metr yarım məsafədə dayanmalıyam. Amma ən azından bir şeyi mən alırken məni gətirib kənarlaşdırır və özün mənim yerimə. Yəni, bu çox acınacaqlı vəziyyətdir. Ona görə düşünmürəm Azərbaycan cəmiyyətində
Hardasa belə deyək, mən insanlarımızı da qınamıram təbii ki, ya bu bəlkə də bizim son 100 ildə belə affektdə təcavüzə məruz qaldığımız birinci hadisədir, amma dünya nəyi yapırsa, dünya nəyi edirsə, biz də onun ardınca getməliyik ki, cəmiyyətlərimizdə ən azından xəstələnmə ölüm halları az olsun. Yəni, bu faktdır ki, biz bu faktın qarşısındayıq və maksimal olaraq biz çalışmalıyıq ki, bu bəladan uzaq duraq, qaçaq, ən azı itkilərimiz az olsun və bu səbəbdən də ki, təbii ki, hər şeyimiz mükəmməl olmalıdır. Profesor, sizin sözlərinizə qüvvət, məsələn, pandemiya yeni başlayanda mən özüm çox yaxın insanlardan birini itirdim bu pandemiya səbəbindən, koronavirus səbəbli. Çox sayda insan inanmırdı cəmiyyətimizə. Çox böyük bir inamsızlıq vardı, ajotaj vardı ki, belə bir virus yoxdur. Amma bir müddət sonra o inanmayan insanların arasından çoxlu sayda insanlar bizə zəng vurub yalvarmağa başladılar ki, nə olar, reanimasiyalara yerləşdirmək üçün yaxınlarımıza kömək eləyin. Bu vəziyyət yaşandı və artıq ətrafımda qulağıma səslər gəlir ki, mən inanmırdım, kəşki zamanında inansaydım fikirləri. Bir də insanları çaşbaş salan bilirsinizmi nədir? Tez-tez bu sualları səsləndirirlər, ona görə bunun cavabını sizdən eşitmək istəyirəm. Deyirlər, əvvəllər respirator xəstəliklər yox idimi? Ağciyər problemlərindən ölənlər yox idimi? Yox idimi bu statistikalar? Deyə suallar verirlər. Bunu çox xahiş edirəm, açıqlayasınız. Salam, çox sağ olun, çox aktual mövzudur. Təbii ki, əvvəllər də var idi. Adı soyuq dəymədən tutmuş ağır qrip hallarına. Hətta 2009-da belə bir donuz qripi deyilən bir pandemi vəziyyəti yarandı. Düzdür, bu qədər geniş vüsət almadı, bu qədər yüksək rəqəmlərə, yayılma səviyyəsinə çatmadı. Amma yenə də pandemi deyilən bir anlam oldu. Amma nəyi söyləyim, bugün COVID-19-un məsələn verdiyi zərərləri biz müqayisə edirik 100 il bundan öncə 1918 ilində Spanish flu deyilən və İspanya qripi kimi belə bir pandemi. SARS dediyimiz. Yoxsa o başqadır. SARS dediyimiz 2003-2002-ci illərdə bu Çin Xalq Respublikasında qeydə alınan, o da koronavirusdur. Amma bu qədər ölümcül deyildi. Ağır xəstəlik idi, təbii ki. Amma bu qədər geniş yayılma effektinə malik deyildi COVID-19-la müqayisədə. Və sonradan MERS çıxdı 2012-2013-cü il. Yəni, yaxın şərqdə olan biri. O da COVID infeksiyası idi. Və bugünkü əgər COVID-19 viruslarını nəzərdən keçirlərsə, haradasa 75% MERS-in, 25% SARS-ın virulentliyin özündə cəmləşdirən, hər ikisindən mutasiya alan bir, çox, belə deyək, agresiv bir formadır. Yüksək yayılma surəti və çox yüksək ölüm göstəricilərin xarakterizə olunan və təbii ki, çox ağır bir... Amma yenə də olsun, sizin sualınız cavabı olaraq nəyi söyləyə bilərəm? Əvvəllər də vardı bu infeksiya, amma cəmiyyətdə bu haradasa adi normaya çevrilmişdi. Mən düşünürəm, bugün COVID haqqında haradasa bizim yaşımız çatarsa, bilmirəm, ya yaşayarsa o dövrü görəriksə, 30 il, 40 il, 20 il bundan sonra, bəlkə də 15 il, 10 il bundan sonra haradasa bir tarix danışacaq. Necə biz indi tarix, 1918 il tarix nümunəsi gətiririk, o zaman 50-100 milyon insan arasında ölüm halları oldu. Təbii ki, səhiyyənin vəziyyəti bugünkü kimi deyildi, hiyena qaydaları bugünkü səviyyədə deyildi o zamanlar. Amma yüksək mükəmməl taxmış səhiyyə olan ölkələrdə, baxın görün, ən azından nəyi müqayisə edirəm, Türkiyə, Almanya kimi dövlətlərdə ölüm göstəriciləri kifayət qədər, yəni səhiyyə çox yüksəkdir. Kifayət qədər süni ventilyasiya qurğuları var, kifayət qədər tibbi qayğının yüksək səviyyəsi var. O səbəbdən də insan, amma baxın görün, İspanya, mən hansı faktları gözümlə görmüşəm? Yəni, insanlar koridorda qalarkən oksigensiz, intubasiyasız, süni tənəfs aparatı var ehtiyac, amma bu yox idi onu təmin eləmək. Çünki o qədər birdən-birə, o qədər axın oldu ki, hospitallara, sanki səhiyyə aciz qaldı, yəni şok vəziyyətində qaldı. Amma belə deyək də, bugün COVID-19, elə bir ölkə yox ki, orada COVID-19 olmasın dünyada bugün. Və belə bir şey söyləyək də, bu təbii ki, səhiyyə sistemləri arasında çox kəskin fərqlər var. Bugün biz Qananı Amerika Birləşmiş Dövlətləri ilə müqayisə edə bilmərik. Təbii ki, orada 41 min əgər xəstə varsa Qanada, 43 min test aparılıb. Yəni, baxın, görün, belə çıxır ki, Qanada daha mükəmməldir səhiyyə əksinə qalanda,
100% 100 test aparmışsınız, 100 xəstə aşkar eləməlisiniz. Daha mükəmməl testlər. Xeyr, yəni yalnız xəstələr olub orada. Hmm. Yəni heç bir screening diagnostika olmayan bir ölkə Qana, amma yüksək göstəricilər var. Amma Amerikanı biz ondan müdafiə edirik. Professor, çox üzr istəyirəm, reklamlardan sonra davam edəyik. Bu arada sualları olan varsa buyursunlar, biz sizə eşidə bilərik. Qısa olacaq fasiləmiz. Ümumiyyətlə, pandemiya başlayandan bu yana bütün dünyada demək olar böyük bir çulğalanma oldu. Yəni dünya həqiqətən çulğandı bu pandemiyayla. Çox gərgin vəziyyət yaşandı və bu davam eləyir. Öncəki vəziyyətində hələ daha ağır idi. İnsanlar sanki onun qorxusu ilə, bu gün də onun stresi ilə yaşayırlar. Çünki hər kəsin əsəb sistemi də bunu normal qarşılamır və insanların gərginliyini də harda sanlayırıq. Amma sadəcə insanlar bunu başa düşsələr ki, təmizlikdən keçir bunun yolu, insanın özünü qulluqdan keçir yolu. Yəni, bu qədər sadədir. Bunu dəfələrlə bütün mütəxəssislər çalışırlar, insanlara çatdırsınlar ki, qorxmaq lazım olan yer sizin natəmizliyinizdir, özünüzə qarşı diqqətsizliyinizdir, o məsafəni qorumamağınızdır və inanmamağınızdır. Bugün bütün dünya bunun qarşısında acizdir. Hətta xəstəxanalar belə, bayaq professorumuz vurguladı, necə şoka düşdülər, tibb işçiləri, hətta biz mütəxəssislərimiz arasında da COVID-dən sağalıb studiyamızda qonaq olanlar oldu. Soruşuram, doktor necə oldu, necə keçdiniz o prosesi, necə sağaldınız? Hamısının cavabı mənə çox qəribə olur ki, çözlərini düşünmürlər. Deyir, qızım onu kənara qoy. Mən orada işləyən həkimləri düşünürəm. O skafandırın içində, təri skafandırın o içində o yana bu yana gedən doktorları düşünürəm. Nə qədər dözəcəklər onlar buna? Yəni, onların da səhətində bir müddət sonra ciddi problemlər yaşanmağa başlayır. Çünki tərriyirlər, soyurlar daim onun içində, gərgin vəziyyətdə. Təsəvvür edirsiniz mi? Yaşayırlar, bəli. Tamam. İmmun sistemi hardasa belə deyək, tükənir, yəni. Bizim bilirsiniz bugün doktorlarımız arasında dünyasını dəyişən çox acı yəni çox biz için çox acı olan bir hallardır bunlar. Bir mütəxəssisin geçməsi üçün. Azərbaycanda deyil, yəni bütün dünyada bu var yəni. İspaniya nə qədər ya Türkiyə nə qədər ya Azərbaycan nə qədər doktorların itirib aparıcı mütəxəssislər əsasən reanimatoloqlar hansı ki barmaqla saymaq olar bəli. Azərbaycanda bunların sayını amma görün biz nə qədər bu sahədə çalışan həkimlərimizi itirdik. Və o mütəxəssisin yəni, yetişməsi üçün illər lazımdır. Təbii ki, illər lazımdır. Amma belə bir şey söyləyeyim ki, bugün təbii ki, insanlarımızın qorxması lazım və bunu anlaması da lazımdır ki, bu infeksiya var. Bu hələ cəmiyyətdə bitən deyil. Yaxın gələcəkdə bir ümid verici bir şeyimiz yox ki, biz deyək ki, cəmiyyətdə bu infeksiyanın qarşısını alan bilən tədavimiz var. Bugün elə bir aparıcı dünya dövlətləri var. Yəni Amerika, CDC, nə bilim, müxtəlif guidelineslər var, FDA və s. Və bunların hamısının ümumi bir rəyi var ki, hələ bir tədavi yoxdur ki, bir dərman preparatı yoxdur ki, bu xəstəliyin qarşısını ala bilər. Ona görə bütün aparılan bu tədqiqatlar, yazılan rəhbərlərin hamısı, belə deyək, aralıq xarakter, interim xarakteri daşıyır, aralıq. Yəni, bugün əgər bu varsa, sabah olmaya da bilər bu xəstəliyin tədavisində. Sosial şəbəkələri qaldırsaq, baxsaq, tez-tez vaksinlə bağlı söhbətlər yayılır. Ay, filan kəs professor bunu aşkar elədi, ay, filan ölkə bunu sınaqdan keçirdi. Yəni, sanki insanlara bir ümid vermək üçündürmü, bilmirəm, yəni dəfələrlə belə fikirlər səsləndirilir. Mən istəyirdim mütəxəssis olaraq siz buna fikir bildirəsiniz. Yəni, nə dərəcədə bugün bu vaksin var və tapılarsa nə dərəcədə əhəmiyyətli olacaq? Mən bəzi məqamlara çox sağ olun, toxunum. Aktual mövzudur bugün vaksinasiyası. Bəli. Ən birinci, əgər xəstəliyi varsa, ondan qorunmaq məsələsi var. Əgər xəstəliyi aktualdırsa, cəmiyyətdə böyük problemlər törədirsə, səhiyyə problemləri, sağlamlıq problemləri törədirsə və ondan qorunmaq bir nömrəli məsələdir. Və qorunmağın da bir nömrəli yolu vaksinasiyadır. Nə yerdədir bugün vaksinasiya dünyada və bu hansı problemlər yaşayır dünya ölkələri? Təbii ki, qısa müddətdə vaksinin hazırlanması yol verilməz ya, ən azından. Bir vaksinin sona qədər gəlib çatması və bütün o 3 fazanı keçməsi, hansı ki, Amerikanın belə bir avtoritar qurumu var, yəni dünyada tanınmış FDA, Food and Drug Administration belə bir qurum var, dərman və ərzaq belə administrativ bir qurumu var. Bu 3 fazalı sxem, bütün, yəni, necə deyək, bütün tədqiqatlar 3 fazadan keçib, sübut olunmalı ki, həqiqətən də bunun effekti var insanlarda və bu preparat, yəni bu vaksin insanlara vurularsa, bu hər hansı bir
etki effektler vermeyecek, əlavə təsirlər törətməyəcək. Yəni gələcəkdə bu insan və bu gün Rusiyadan belə bir siqnal gəldi. Bəli. Təbii ki bu real deyil. Mən tam səmimi deyirəm. Hətta bizim çox yaxın dostumuz Aleksandr Çuçalin dünən istifa verib. Nə hansı postdan istifadə edib? Səhiyyə Nazirliyində Etik Komitənin sədri idi. Məhz bu məsələyə görə ki Rusiyada artıq vaksin var. Dünya ölkələrinə satılmağa hazırdır və bu insan progressiv bir insan olduğu üçün istifa verdi ki, yəni bu yalan şeylər dünyada tətbiq olunmasın. Yəni sanki öz etirazını bildirdi buna. Nədir bu? Çünki 3 fazadan keçməyən bir tədqiqatdır bu. Heç 2-ci fazanın yarısında deyil. Və mən düşünürəm ki, bugün mükəmməl vaksinin hazırlanması üçün COVID-19-a qarşı ən azı 2 il vaxt lazımdır. 1 il də yetməz buna. Və ən azından belə bir şey söyləyək. O birisi yay gəlirsə, bu yayda bəlkə ola bilər, yazın sonu yayda. Mükəmməl bir vaksin hazırlansın ya da ola bilməz. Avstraliya, Kanada, Amerika bu istiqamətdə mükəmməl. Türkiyə dövləti yanaşı bizim qardaş Türkiyəmizdə bu iş istiqamətdə mükəmməl işlər gedir. Və fikirləşirəm ki, yəni gələn ilin ortalarına doğru haradasa vaksin hazır ola bilər. Artıq insanların gələn ilin yayı artıq. Yayına doğru yani insanların istifadəsinə verilə bilər. Amma belə deyək, Rusiyadan vaksin almaq və insanlar üzərində tətbiq eləmək təhlükəli ola bilərdi. Nədən? Çünki infeksiyanı əlavə olaraq cəmiyyətdə yaya bilərik. Biz bilmirik orada konkret hansı koronavirusu, hansı anticisimlər yaranacaq və s. və s. Yəni bu tədqiqatlar və nə dərəcədə insanlar üçün təhlükəsizdir bu vaksin? Tam təhlükəsiz olmalıdır. Yəni 1 milyonda bir insanda hər hansı bir nevroloji simptom bu yol veriləndir. Amma tutaq ki, 100 insanın 50-sində etki effekt verib, onları şişəsi edəcəksə, mən nədən bu vaksini, hətta effekti olursa belə, nədən bu vaksini tətbiq edə bilərəm cəmiyyətimizə? Deməli, vaksin hələli yaxın zamanda nə gözlənilən, nə də tətbiq olunandı. Bir də professor, insanları ən çox düşündürən və onların ağlında sual yaradan, yenə də sosial şəbəkələrdə bu dolaşır bu xəbərlər ki, növbəti respirator xəstəliklərin yayıldığı dönəmdə COVID-19-un da sürətlə yayılması gözlənilir və yenidən canlanması gözlənilir. Buna sizin yanaşmanız necədir? Mən tam əksinəyim. Tam əksinə deyirsiniz. Mən real insanam. Mənim biraz kafamda bir 10% çalışma varsa, yəni bunu deməliyəm. Mən kim nə deyirsə, heç nəyə baxmadan tam əksinə deyirəm. Mən bugün dünyada COVID qədər agresiv, respirator bir infeksiya bilmədim. Yəni, nədən bunu respirator söyləyirəm? COVID əslinə qalanda tək bir ağciyər infeksiyonu deyilmiş. Bu bütün orqan və sistemlər. Baxın, görün, göz, hətta bugün dermatoloji manifestasiyonu var COVID-in. Dəri problemləri var. Göz, beyin, mədə bağırsaq sistemi, böyrək, qaraciyər, ürək. İnsanlar ölür ürək katastrofundan COVID zamanı əsasən. İşemik xəstəliklərdir, aritmiyadır, durğunluq ürək çatmazlığı və s. Yəni, kifayət qədər ölüm hallarının bir növbəli səbəbi kardiyovaskulyar ölüm. Amma gəlin, baxaq görək, nədən biz bugün daha çox ağciyər üzərinə gəlir? Çünki ilk zərbə alan, affekt alan orqan ağciyərdir və kliniki manifestasyon biz ürəyi duymuruq bugün COVID-in manifestasiyası olaraq ağciyər. Məsələn, öskürək, yüksək hərarət və tən nəfəsi. Bu üç simptomatika birləşirsə insanda, bir xəstədə, bunlar çox diqqət cəlb edən xəstələr qrupudur. Mütləq hospitala ola biləcək gedisinlər. Çünki bu adətən ağır xəstəliyin başlanğıc əlamətidir. Və COVID zamanı təbii ki, birinci həftə mütləq bir belə-belə deyək, yüngül keçər. İkinci həftədən, yəni 7-ci gündən və daha sonraki günlər başlayar ağciyər pulmonar faza və sonradan ağır bir vəziyyət yaranır. Ona görə həmişə COVID-in simptomatikasında əvvəllər yüngül olan simptom 37-1-200 birdən-birə ikinci həftədən kəskin olaraq xəstələrin progresiv pisləşməsi və s. sonuçda gəlib hətta ölüm hallarına gətirib çıxara bilən şeydir. Amma mən sizin sualınızın cavabını belə konkret verə bilərəm ki, orqanizmin immun sistemi yalnız yönələr bir yerə. Baxın, görün. Məsələn, bugün əgər eyni zamanda bir common cold, belə deyək də, umumi soyuq dəymə varsa və COVID varsa, nə işi var orada common, nə yapa bilər əgər bu bütün immun sistemin mübarizəsi yönələcək yalnız COVID-ə, o simptomsuz qalacaq, hətta adenovirus, hər hansı bir əlavə qrip virusu, çünki daha çox agresiv infeksiya qarşısındayım mən, orqanizm, yəni orqanizmin bir host orqanizm deyək də, mənim orqanizmim, və mənim hüceyrələrim bəndən daha ağıllıdır. Belə deyək də,
Ben bir şey düşünürüm, mesela siz dediğiniz sual kimi. Ama benim hüceyrelerim gidecek COVID üzerine. Çünkü o daha agresifdi, daha ölümcüldü. Ve haradasa bizim immün hüceylerimiz seçim karşısında kalırken daha agresif mübarizeye gidecek. Haradan ona ölüm tehlikesi çoksa, ona göre ben düşünmürüm ki, bugün eğer soğuk havalar başlayarsa, her hansı başka infeksiya da sürecek, orada COVID varsa olmayacak bile. Ben tam bunu səmimi deyirəm ve istenilen sualın cevabını da verebilirim ki, eğer benim cemiyetimde, benim ölçemde COVID-19 aktualdırsa, yayılmışsa infeksiya, başka infeksiyaların orada aktuallığı olmayacak. Ben buna tam səmimi cevap veririm. Aydındır. Yani hiç növbəti, yani fəsil respirator xəstəliklərini deyil, deyil, COVID yani mübarizəsini gözləyir. Olursa da bir yüngül bir şey olabilir. Ama belə insanı hospitallaşmaya getirip çıxardan, ağır xəstəliyə getiren bir infeksiya ben düşünmürəm. Çünkü orada COVID var. Eğer bu varsa cəmiyyətdə, daha çox bizim için aktual olmalıdır. Ve başka bir sual, başka bir izahat verin bu məsələyə. Bugünə qədər COVID yox idi. Yox idi cəmiyyətlərdə. Və obrisilər var idi. Yəni bundan insanlarımız narahat olurdu mu heç? Düşünürdünüz mü ya? Yəni ben bunu görə bilərdim. 10 xəstə, 20 xəstə, 2 ölüm, 3 ölüm vesaire vesaire. Ben o aktual deyildi. Yəni cəmiyyətlərimiz için düzdür. Grip ağır infeksiyadır. Olabilirdi olsun bəzən hallarda. Ama düşünmürəm. Ben bugün grip kimi infeksiyanın Azərbaycanda harasa COVID olurken bir aktual problem törəcəyini düşünmürəm. Çünkü ondan aktual artık var. Ve bakın görün, ben bir sade misal götürün, bütün dünya bunu sübut elədi. Bakın görün, Şərqi Almanya'da ve Qərbi Almanya'da. Yani Almanlar biraz daha progresiv millətdir. Aynen Rusya alimleri de bundan məlumat verdiler. Kim BCG vaksini almışdı, ölüm halları olmadı, yüngül xəstəliyi keçirdi. Belə görünür ki, verem infeksiyası COVID'dan daha agresivdir. Yani immun sisteminin hüceyrələri getdi toplandı, harada var idi verem ocağı. Yani BCG vaksini vururken biz insana artık orada ocaq yaradırıq ki immun sistemi daim orası cəlb edirik, daim məşğul edirik. Haradasa COVID başka yerden gelirse akciğerlere, immun hüceyrələrin ora akını baş vermir. Bakın görün, insan neden ölür COVID zamanı? O yerde ki limfa limfosaytsa bizim esas müdafiyeçilerimiz. Qanda kəskin azalar, ama harada çoxalır? Ağciyərlərdə. Kəskin miqrasiyası baş verir limfositlerin ve orada sitokin storm deyilən bir anlam var. O sitokin storm nədir? Bütün orqanların dağılması, eyni zamanda ağciyərlərin dağılması, bu səbəbdən respirator distresinin inkişaf eləməsi ve insanın dünyadan köçməsi. Ona göre mesela bugün, mesela Şərqi Almanya'da program şəklində Sovetlər Birliyindən gələn və Sovet təbabətinin biraz hardasa effektin indi insanlarımız duymaqdadır. Kim BCG vaksini alırsa uzun müddət hətta sübut olunur ki 15 il, 20 il o immun effekt qalabilir. Əslində qalanda 4-5 il belə hesab olunur, ama uzun müddət qalabilir ve bu səbəbdən də söyləyə bilərəm ki BCG vaksini alarkən insan hardasa en azından ölüm korkusunda kalmayacak COVID olurken. Reklamlarımızdan zamanında profesör, ama çok isterdim bu sualımı cevablandırın reklamlarımızdan sonra. Bəzən de deyirlər ki, o gənc nesil uşaqlar bu virustan xəstələnmirlər. BCG'ye mi görəsən bağlıdır? Bunu reklamlardan sonra səsləndirin. Yəni, nə dərəcədə bir-biriyle əlaqəsi var? Bir de ki, o yaş həddi bəzən səsləndirir ki, əşi yaşlı nesil daha çox tutur. Bəzən o orta yaşda olan, 20-li yaşlarda olan insanlar əşi bizi tutmaz deyib heç ümumiyyətlə maskadan istifadə eləmək istəmirlər ki, gənclərin xəstəliyi deyil, ya da uşaqları ümumiyyətlə qorumurlar ki, uşaqlara yoluxmur, niyə həyəcan keçirir, siz kimi yanaşmalar var cəmiyyətdə. Bunların hamısını istəyirəm siz aydınlıq gətirəsiniz ki, nə dərəcədə belirləyər ki, valideyn övladını təhlükəyə atar, özünü təhlükəyə atar. Yəni bunun incəliklərini istəyirəm sizdən. Təbii. Çox xahiş. Reklamlardan sonra davam eləyəcəyik. Suallarınız varsa buyurun, Əlizamin doktor sizin suallarınızı cavablandırsın və bugün pandemiya səbəbindən insanların ağlında çoxlu sayda suallar var. Əgər sizi də hər hansı məqam o incelikler narahat edilsə, buyurun profesorumuz sualınızı cevablandırsın. Biz de sizi canlı efirde eşitmeye şad olarak. Fasiləmiz çok kısa olacak. Sonuncu reklam fasiləmizde Yaşama Gözəldir canlı yayımını devam ettirir. Tabii ki ARB'nin yayımında. Reklamlardan önceki profesorumuza sual ünvanlamıştım. Yaş həddi ilə bağlı COVID-19 uşaqlara yoluxmaz, gənclər buna tab gətirər, yüngül keçirər və s. anlayışlar var el arasında. Profesorumuzun fikrini istəyirəm eşidək. Çox maraqlı mövzudur. Həqiqətən də bugün bütün dünyanın gəldiyi nəticə budur ki, bu xəstəlik 20 yaşdan aşağı insanların xəstəliyi deyil. Yəni, nədən də bu? Təbii ki,
Yəni infeksiyaya yoluxmaq və simptomları keçirmək. Yəni iki məqam var. Yəni bugün əgər tutaq ki, cəmiyyətdə 34 min xəstə varsa Azərbaycan cəmiyyətində, Azərbaycan ölkəsində, demək mi bunların hamısı xəstədir? Mən düşünmürəm bunların hamısı xəstə olmuşdur. Yəni təbii ki, infeksiyalaşma var. Yəni insan yoluxur, amma xəstələnmir. Aynen. İnsan yoluxur və xəstəliyin simptomları ortaya çıxır. Biruzə, kliniki manifestasiyası baş verir. Ona görə də düşünmək ki, bugün tutaq ki, 500 xəstə evə yazıldı, 300 xəstə sağalaraq evə yazıldı və s. Bugün tutaq ki, mən belə bir deyim ki, əksər xəstələr var ki, heç olaraq hospitalizasiya məsləhət deyil, evində müalicə alır, yüngül simptomları var və ya simptomsuz, belə deyək, infeksiyalaşmış insanlar qrupudur. Bunlar yəni kontakta olub, sübut olunub ki, burada pozitiv test var. Hər bir pozitiv test xəstələnmə halı deyil. Var infeksiyalaşma, COVID-ə yoluxub, yəni kifayət qədər böyük infeksiyalaşma ordusu var. Və bu ordunun içərisində də əsas tərkib hissəsi uşaqlar və yeniyetmələrdir. Necə ola bilər ki, belə sürətlə yayılan insan xəstəlik, bir ailədə bir 10 ailə üzvü varsa, yalnız yaşlı insan, tutaq ki, 50-60, ikisi ağırlaşır, xəstələnir, digərlərində heç simptom hiss olunmur. Bəli. Təbii ki, bunlar da yoluxmuşdur. Əgər onlara test aparılırsa, yenə də pozitiv bir nəticə alacaq. Amma bu demək deyil, bütün infeksiyalaş haqqında bir anlam var. İnfeksiyalaşma, vərəm və digər və xəstələnmə. Ona görə bütün infeksiyanı xəstəliyin adına yazmaq doğru olmazdı. Və bu qədər də belə deyək, infeksiyalaşmaya yanaşma, xəstəliyə yanaşma ilə aynən olmamalıdır. Xəstələrimiz daha çox diqqət tələb edəcək, nəinki sadəcə infeksiyalaşmış və simptom. Həmən bu yeniyetmələr və uşaqlar, cavan insanlar, hətta orta yaşlı insanlarımız bugün daha çox simptomsuz xəstəliyin daşıyıcılarıdır. Belə deyək, simptom yox, amma test pozitiv. Bu insanlar nə etməlidir? Yalnız 10-14 gün evdə kifayət ki, qalsınlar, özlərini izolyasiya eləsinlər ki, yoluxdurucu olmasınlar. Sonra cəmiyyətə qayıda bilərlər, əgər simptomsuz qalarlarsa. Professor, çox böyük bir kütlənin marağını doğuran sualın cavabını verdi siz hal-hazırda. Çünki çox insan deyirdi ki, əşi, mənim heç nəyim yox idi, yoxladılar, güya pozitiv çıxdı, mənə apardılar, karantinə yanaşması var. Demək ki, səbəbi budur. Sadəcə o insanlar infeksiyalaşır, amma xəstə deyil. Xəstəlik yoxdur. Aydındır. Və bu xəstəlik yoxdur dedikdə, mən düşünmürəm onlar yoluxdurucu deyillər. Bu şübhəli ola bilərlər onlar başqaları üçün yoluxdurucu ola bilsinlər. İnfeksiyanın mənbəyi var belə hallar. Bəli. Amma ona görə izolyasiya olmalıdır. Yəni tam sübut olunmayan bir şey də olsa, amma evdə qalmaları məsləhətdir. Əgər bu insan 10 gün ərzində simptomsuz qalırsa, infeksiya var, amma simptomsuz qalır. Heç bir əlavə test olmadan işinə qayıda bilər. Aydındır. Cəmiyyətə qayıda bilər. Artıq o yoluxdurucu olmayacaq cəmiyyət üçün və sanki infeksiyanı keçirdi və əgər o xəstəyə 2-3 həftədən sonra seroloji test aparılarsa, mütləq orada infeksiyaya qarşı bir anticisimlər aşkar oluna bilər. Bu demək deyil ki, bu xəstə olmuşdu, xeyr. Sanki infeksiya olub və ona qarşı immunitet yaranıb. Bəli. Amma nədən, bax, sual aktualdır, nədən uşaqlar, yeniyetmələr, cavan insanlar arasında, hətta orta yaş, heç bir risk faktoru yoxdur, yanaşı xəstəlikləri yoxdur. Bu insanlarımız arasında nədən xəstəlik yüngül keçər? Və ya ümumiyyətlə simptomsuz keçər. Bəli. Və təbii ki, bu çox aktual mövzudur və bunun heç bir izahı yoxdur. Yəni, bugün belə deyək ki, dünyanın bir sürü ölkələri var ki, yalnız Sovetlər məkanından qalan belə ölkələrdə 5G vaksinasiyası var doğum evlərində. Bəli. Amma dünyanın belə 90% ölkələrində bu vaksinasiya yoxdur. Nədən? Çünki vərəm aktual deyil. Amerika cəmiyyəti üçün, Fransa üçün, İtaliya üçün fark. Aydındır. Bu səbəbdən etmirlər bunu. Nədən? Əlavə resurslar istifadə eləsinlər. Bu səbəbdən də deyə bilərəm ki, bu BCG vaksinanın qəti əlaqəsi yoxdur. Yalnız izah olunan nədir bu? Və insanın yaşı artdıqca, yaş üstünə yaş gəldikcə, belə bir reseptorlar qrupu var. Hansı ki, bilavasitə COVID-19 virusların insanın tənəffüs yollarının, burunun epitelisinə yerləşdirə bilir, applikasiya eləyə bilir. Bu, angiokonverting enzim 2 deyilən bir reseptorlardır. Aha. Bəli. O sıklıq uşaqlarda demək olar yoxdur. Böyüklərdə artır yaş gəldiyi üçün. Və ən yüksək sıklığı təbii ki, bu ürək xəstələrindədir, yaşı 65-dən olan
yuxarı insanlardan. Yəni, əgər çocuğun bir infeksiyon məkanda, bir otaqda bu xəstəliyi alması 1%-dirsə, yaşlı insanın bu xəstəliyi kapması kənardan 100 dəfələrlə kalkır. Və sigaret çəkən insanlarda çox yüksək sıxlığı var bu reseptorların. Yəni, bilavasitə virusu kaparkən insan, alarkən insan, bəli, onun orqanizminə aplikasiyası yerləşməsini törədən bir reseptorlar qrupudur. Bu reseptorlar yaş artdıqsa, mən bugün olmayıb hadisə ki, dünyada 90 yaşından yuxarı xəstələnən insan həyatda qalsın COVID-dən. Hamısı dünyasını köçüb demək olar ki. Ona görə daha çox təhlükəli yaşlı insanlarımızı və bunların qorunması çox vacib məsələdir. Hı -hı. Bu səbəbdən də ki, hökmən bu insanlar əlavə xəstəliklər ki var onlarda. Yəni, bugün əgər belə bir Carlson indeksi deyilən bir anlam var, yəni bir xəstəlik və onun ətrafında olan yanaş xəstəliklər. Bu, belə də yaşlı insanlarda, 65-dən yuxarı yaşlı olan insanlarda dövrdə bərabərdir. Ən azı 70 yaşında olan bir kişi COVID-ə tutulursa, bəli, onun yanaşı bir diabeti olmalıdır, bir hipertenziyası olmalıdır, bir ürək xəstəliyi, bir qaraciyər, böyrək problemi və s. Bəli, bu səbəbdən də onlar böyük, COVID-dən insan ölməz, amma yanaşı xəstəliklərin aktuallaşmasından insan həyatını dəyişə bilir. Və bu, böyük problemdir. Ona görə də mütləq olaraq belə insanlarda yanaşı xəstəliklərin korreksiyası, yəni diabeti varsa, mütləq, çox artıq dərəcədə rica şəklində müraciət edirik ki, mütləq şəkər kontrolda olmalıdır. Şəkəri kontrolda olan insan ölməyəcək COVID tutarkən, amma şəkərin nəzarətdə saxlaya bilməyən insan. Aynı şeyləri biz deyə bilərik, yüksək təzyiqlə yaşayan insanlarımıza, hipertenziv insanlarımıza, bu insanlarda təzyiq əgər kontrol oluna bilmirsə, ölüm riski daha çox yüksələcək. Eyni zamanda ürəyin işimi xəstəliyin korreksiyasıdır, aritmiyalardır falandır və bizim xəstəliklər, yəni pulmonoloji aspektlərdən astım, yəni bu xəstəliyin ağır formaları üçün və ölüm üçün risk deyil, asma xəstələri tam sərbəst yaşaya bilərlər, hətta xəstəliyi tutmaq ehtimalıdır. Azı nədən yenə də angiotensin konvertik enzimlər allerji və astım xəstələrdə çox az sıxlıqdadır, tənəffüs epitelial yollarda. Həm kiçik tənəffüs yollarında, həm yuxarı tənəffüsdəki iri tənəffüs yollarında, böyük tənəffüs yollarında bu səbəbdən. Amma mütləq olaraq astım pasiyentləri, asma pasiyentləri özlərinin regulyar dərmanlarını istifadə eləməlidirlər və heç də inqalyasyon glukokortikosteroid risk deyil bu xəstəliyin ağır formaları üçün. Bunu tam əminliklə deyərəm, hətta qısa müddətli kortikosteroidlərin tətbiqi sistem formada da mümkündür və digər bir xəstələr qrupumuz emfizema xranki bronxit, COPD deyilən bir xəstələr qrupudur. Bunlarda risk var, əgər siqaret çəkmə davam edirsə. Siqaret çəkmə ən böyük düşməndir bu insanlar üçün, COVID olarkən, çünki onların həyatı ölüm riski qarşısında qalacaq. Ona görə tövsiyəmiz təbii ki, bizim siqaret çəkən insanlarımız heç olmasa bu COVID pandemi dövründə siqaretlərini dayandırsınlar. Yəni bu, düşünürəm çətindir, amma bunu etmək lazımdır. Çünki həqiqətən də siqaret çəkən insanlarda bu reseptorların çox-çox yüksəlsə, 100 dəfələrlə sıxlığı artır tənəffüs epitelisində. O səbəbdən də onların COVID-ə yoluxma şansı da artır, aynı anda ki, ağır xəstəlik və ölüm riski artmış olur bu insanlarda. O səbəbdən də təbii ki, bizim tövsiyələrimiz yəni çoxdur, kifayət qədərdir, efir vaxtımız azdır, o səbəbdən də ən aktual olanların, ona görə mən başlanğıcdan elə sosial şəbəkələrdə insanlar arasında dolaşan daha çox insanların bir-birinə sual verib müzakirə elədikləri məqamları istədim cavablandırasınız ki, çünki insanlar bir qaranlıq sahədə düşünürlərsə, yəni böyük bir sual varsa o qaranlığın qarşısında, təbii ki, ona getməyəcəklər. Yəni bunu eləmə dedikcə, bunun biz izahını vermirik. Üzr istəyirəm, bir şey yadıma, vaxtımız varsa bir cümlə. Təbii ki, təbii ki, buyurun, sevə-sevə eşidirik sizi. Yəni çox ürəyim ağırlar keçir ya burada. İstəyirəm ki, dinləyicilərimiz dinləsin ən azından bizi. Bu, böyük bir insanlarımızı qorxuya salan bir terminologiya var. Buzlu şüşə. Bəli. Siz də eşitmişsiniz. Bəli. Sona xanım, heç bir il bundan öncə bilmirdiniz buzlu şüşə. Amma təbii, bütün cəmiyyət bilir ki, buzlu şüşə nədir. Hı -hı. Və bunu cəmiyyətdə məşhur eləyən kimlər oldu? Doktorlarımız təbii ki. Nədən oldu? Çünki insanlarımızın növbəyə durmağı. Ya, ben getdim, kompüter tomografik müayinədən keçdim və mənə dedilər ki, sizdə buzlu şüşə var, ona görə sizdə COVID var. Kompüter tomografik müayinə deyil diagnostik üsul. Toplum olaraq diagnostikaya kömək eləyə bilər kompüter tomografik müayinə, amma COVID-19-un diagnostikasının yeganə yolu burun udlaqdan alınan
Swab, flap, belə deyə də yapma. Yapmadır, bəli. Yəni, budur, başqa bir yolu yoxdur. PCR diagnostikadır, yəni. Bu, başqa bir yolu yoxdur. CT müayinə, yəni kompüter tomografik müayinə yardımcı ola bilər bizi. Toplum olaraq digər müayinələri yanaşı qoyuruq və biz son qərara gəlir ki, xəstədə olan görüntülər əlaqədərdir mütləq olaraq COVID-19 infeksiyasına. Amma başqa bir şey söyleyeyim. Məsələn, bugün buzlu şüşədən qorxanlar, qorxmayın bundan. Bədən hətta 75%, 80% ağciyər zədələnməsi var buzlu şüşə formasında. İnsan simptom hiss eləmir. Bəli. Pilekən qalxır, qaçır, idman edir falan. Bundan nədən narahat olursunuz? Yəni buzlu şişə o demək deyil, artıq burada pneumoniya var. Pneumoniya ağır diagnozdur, ölümə səbəb olan diagnozdur. Amma 50%, 60%, 25%, bəzən hətta balaca bir subsegment səviyyəsində, balaca bir buzlu şişə baxırsın ki, həkim 18 dərman yazdı. Səndə pneumoniya var, mütləq gəl xəstəxanaya falan falan. Bu şeylərə yol vermək olmaz. Bugün kifayət qədər böyük xəstələr ordusu var. Kompüter tomografik müayinə var, müsbət. Buzlu şişə, amma xəstə simptom hiss eləmir. İnfeksiya var, amma simptom yoxdur. Yəni, xəstəlik yoxdur bu səbəbdən. Başqa bir şey deyim. Məsələn, xəstənin simptomları var. Eyni zamanda buzlu şişə simptomları var. Amma bu simptomlar o demək deyil ki, mütləq ağciyər zədələnir. Yəni, ağciyər zədələnməsi nədən biz hesablayır? Yalnız təngi nəfəsli yaranarsa. Hətta öskürəyin olması da dəlalət eləmir ki, ağciyər. Öskürək yuxarı tənəfüs yollarından da gələ bilər. Boğazın qıcıqlanması və s. və s. Baş ağrıları, əzələ ağrıları, yüksək hərarət və s. Bütün bunlar təbii ki, yüngül xəstəliyin əlamətidir. Amma yeganə bir qorxuducu bizi diagnostika varsa, simptomatik diagnostika varsa, o da təng nəfəsliyin yaranması. Və təng nəfəsliyin yaranırsa xəstə, mütləq olaraq artıq ağciyərdə konsolidasiya aramaq lazımdır. Yəni, alveolların zədələnməsi. Belə bir terminologiya var bugün, ingilis terminologiyası. Artıq yayılıb dünyada, white lung. Yəni, belə ağ ağciyər. Yəni, ağciyər qar olmalıdır normalda, amma bütün ağ qaraciyər. Sanki bir yerə bir qar yağdı və ağciyərlər o görkəmdə. Çox ağır xəstələr qrupudur. Kəskin respirator distres sindrom. Yəni, iki xəstədən biri dünyasını dəyişər, belə bir vəziyyət yaranarsan. O səbəbdən də və hesablamalar göstərir, tədqiqatlar göstərir ki, bu diagnostik üsul kimi istifadə olunur, kompüter tomografik müayinə. Cavan insanlarda, hətta uşaqlarda, yeniyetmələrdə, orta yaşlılarda daha çox olacaq həmən buzlu şüşə. Amma yaşı çox olan insan, yaş nə qədər artırsa, həmən o ağciyər terminologiyası gələcək ortalığa. Yəni, kəskin respirator distres sindromun, belə deyək, şansı artacaq və insanlar, bəs budur insanları həyatdan köçürdən. Təbii ki, hər birinə ayrıca yanaşma, ayrıca tədavi və düşünmürəm bugün buzlu şüşə əslində müalicə tələb eləsin. Etmir. Yəni, bundan narahat olmaq lazım deyil. Amma müəyyən qrup insanlarımız var ki, buzlu şüşəsi var və risk qrupundadır. Məsələn, yanaşı ürək xəstəliyi var, diabeti var, hipertenziyası var, nəzarət olunmayan hipertenziya, COPD xəstəliyi və s. Bu kimi xəstələrdə birdən-birə həmən buzlu şüşənin transformasiyası mümkündür. Nəyə? Konsolidasiya. Yəni, ağciyərdə artıq bəlkimə və alveolar effektin yaranması. Bu səbəbdən də diqqətli olmamız həmişə lazımdır. Profesor, çox sağ olun. Təşəkkür edirəm sizə. Kəşki zamanımız uzun olsaydı və daha çox danışa bilsəydik. Bizə ayrılan vaxt yekunlaşır. Siz sözünüzə yaxşı baxın.